Salam, hoş gördük hər birinizi. Bugünlərimin çox gözəl, çox ləzzətli, ağızda ovulan, yumşaq, dadı damaqlarınızda qalacaq. Badambura hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi və videolarımı sonuncan izləməyi unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün xəmir yoğuracağım qabın içərisinə 3 stəkan ələyərək un əlavə edirəm. Unu əlavə etdikdən sonra 1 çay qaşığı şəkər tozu, 1 bağlama şəkərli vanil, çay qaşığının ucu hissəsində halallıq üçün duz əlavə edib qarışdırıram. Quru qidaları bir-birinə yaxşı qarışdırdıqdan sonra 2 ədəd yumurta, 100 qram xama, 100 qram otaq temperaturunda yumuşaldılmış çərəyağı və 1 çay qaşığı alma sirkəsi əlavə edib qarışdırıram. Öncədən qeyd edim ki, mənim hazırladığım reseplə 20 ədəd badambura alındı və onu da qeyd edim ki, işlətdiyimiz ərzaqlar otaq temperaturunda olmalıdır. Yəni, soyuducudan çıxarıb dərhal istifadə etmək olmaz. Və 1 çay qaşığı tam dolu olmayacaq şəkildə quru maya əlavə edib, üzərinə 2-3 yemək qaşığı illıq su əlavə etdikdən sonra suyun içərisində mayanı həll edib, unun içərisində əlavə edəcəm. Mayanı əlavə etdikdən sonra xəmiri yoğurmağa başlayıram. Xəmiri illıq süd ilə yoğuracağam. 180 ml illıq süd əlavə edəcəm. Yəni südün hamısını birdən əlavə etmək olmaz. Hissəsi əlavə edib yoğurmaq lazımdır. Qeyd edim ki, ərzaqların ölçüsü növünə görə dəyişə bilər. Bunun üçün də əgər xəmirimiz biraz daha yumşaq alınarsa, biraz daha un əlavə etmək olar. Xəmiri yaxşı yoğurub bitirdikdən sonra üzərini streç kolonka ilə bağlayıb 1 saat maylanmağını gözləyəcəm. Xəmir mayalanıncaya dək ləpəni hazırlayıram. Ləpə üçün 600 qram təmizlənmiş fındıq ləpəsini sobada qovuracağım. Mən bu ləpədən həm şəkər bura üçün, həm badam bura üçün istifadə edəcəm. Yəni ləpə gördüyünüz kimi çoxdur badam buranın sayısına görə. Mən fındıq ləpəsindən istifadə etdim. Siz istəsəz badamdan və ya qoz ləpəsindən də istifadə edə bilərsiniz. 20 badam bura üçün 150 qram qoz və ya fındıq ləpəsi, 100 qram da şəkər tozu əlavə edib, 1 çay qaşıq da hil əlavə edib 20 badam bura üçün istifadə etmək olar. Mən 600 qram üyüdülmüş fındıq ləpəsinin üzərinə 2 stəkan şəkər tozu, 1 çay qaşığı üyüdülmüş hil əlavə edib yaxşı-yaxşı qarışdırıram. Artıq içlik hazırdır. İçliki bir kənarda gözlədib xəmiri hazırlayıram. Xəmirimiz 1 saat keçibdir artıq. Gördüyünüz ki, mayalanıbdır. Öncə havasını alıb və masanın üzərinə un əlavə etdikdən sonra rulon şəklinə gətirəcəm. Rulon şəklinə gətirdikdən sonra isə 7 ədəd kündələr böləcəm xəmiri. Və xəmir kündələdikdən sonra üzərinə bir salatlan yerləşdirirəm ki, xəmir qurumasın və xəmiri yaymağa başlayıram. İlk hansı xəmiri
kündələmişdimsə, o xəmri yaymağa başlayırım ilk öncə. Xəmirimi geniş ölçüdə yayıb bitirdim və yayma taxtasının üzərinə əridilmiş kəryağı əlavə edib, yaydığım xəmiri də üzərinə yerləşdirirəm. Xəmiri yayma taxtasının ölçüsünə gətirəcəm, dartaraq kənarlarından. Xəmirimi gördüyünüz kimi yayma taxtasının üzərinə yerləşdirdim və digər xəmiri yaymağa başlayıram. Və digər xəmirimi də geniş ölçüdə yayıb bitirdim. Yayma taxtasının üzərinə yerləşdirdiyim xəmirin üzərinə 2-3 yemək qaşığı kərəyağı əlavə edib fırça ilə hər tərəfinə çəkirəm. Yayma taxtasının üzərində olan xəmiri hər tərəfini yağladıqdan sonra digər yaydığım xəmiri də yağladığım xəmirin üzərinə yerləşdirirəm və yenə kənarlarından çəkərək eyni ölçüdə alındırıram və digər bütün xəmirlərdə eyni ilə bu qaydada davam edirəm ta ki bir dənə xəmir qalıncaya dək. Altıncı xəmiri də yayıb üzərini yağladıqdan sonra 7-ci xəmiri yayıb yağladığım xəmirin üzərinə yerləşdirirəm və 7-ci xəmirin üst hissəsinə yağ çəkmək olmaz. 7-ci xəmiri də yayıb yayma taxtasına yerləşdirdikdən sonra 2 barmaq enində kəsməyə başlayıram uzunsov şəkildə. Xəmirləri kəsib bitirdikdən sonra xəmirin uc hissəsindən tutaraq rulet şəklində bükməyə başlayıram. Xəmir çox qalın alınarsa ortasından kəsərək 2 ədəd kündə alındırmaq olur bir xəmirdən. Kəsdiyim xəmirləri büküb bitirdikdən sonra 15 dəqiqə üzərinə bir selofan örtərək gözlədirəm və xəmirin digər uc hissəsini orta hissəsinə gətirərək yuva açmağa başlayıram. Gördüyünüz bu qaydada kənar hissələrini əlimlə nazildirəm bu şəkildə. Orta hissəsindən yuva açdığım xəmirin içərisinə 2 çay qaşığı İçlik əlavə edib ağız hissəsini bağlayıram. Ağız hissəsini yaxşı bağlamaq lazımdır ki, bişərkən açılmasın.
Xəmirin içərisinə içlik yerləşdirdikdən sonra kənar hissəsini yaxşı bağlayıb badam bura formasını verirəm gördüyünüz kimi. Hazırladığım xəmirləri soba listinə yerləşdirərək 150 dərəcəli öncədən isitdiyim sobada 45 dəqiqəyə bişirirəm. Qeyd edim ki, bişmə müddəti və dərəcəsi sobadan sobaya dəyişir. Siz də çalışın ki, sobanızın dərəcəsini çox az xodda edin ki, badam buralar tam bişsin deyə. Və budur, mənim badam buralarım artıq bişibdir. Gördüyünüz kimi qatları tək-tək sayılır. Üzərinə şəkər pudrası əlavə etdikdən sonra daha da möhtəşəm görünür. Görünüşü qədər dadı da möhtəşəmdir. Bu reseplə hazırlayan heç kəs peşman olmayacaq. Mütləq hazırlayın. Hazırlayan hər kəsin nuş olsun deyirəm. Və kanalıma hələ də dəstək olmamışsınızsa, dəstək olmaq üçün abunə olun. Zil butonunu aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Və videolarımı sonacan izləyib yaxınlarla paylaşmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.